Vaxtınız xeyir, əziz izləyicilərimiz, ki, Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşübdür. Ramiz mənim, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Xoş gördük, çox şadam sizinlə görüşməkdən, əminəm. Biz də çox şadıq. Ramiz müəllim, müstəqilliyimizin atributlarından biri olan Dövlət Bayraq Günü ərəfəsindəyik və ölkəmizdə silsilə tədbirlər qeyd olunur. Ümumiyyətlə, bu gün bu istiqamətdə hansı tədbirlər həyata keçirilir? Təşəkkür edirəm. Doğrudan da biz Azərbaycan müstəqillik əldə etdikdən sonra onun bir sıra bayramları artıq ənənə şəklini alır. Müstəqillik dövründəki ən gözəl bayramlardan biri Bayraq bayramından, Azərbaycan dövlət bayrağı gününlə bağlıdır və bu gün artıq baxmayaraq ki, böyük tarixi yoxdur, yəni bayram günü olaraq. Ancaq artıq Azərbaycan cəmiyyətində, əhalinin, ümumiyyətlə cəmiyyətin daxilinə nüfuz eləyib. Yəni bayraq gününü hər kəs çox böyük məmuniyyətlə, böyük coşku ilə keçirir. Və bu da doğrudan da hər bir Azərbaycan vətəndaşına bir qürur yaradır, bir qürur hissi gətirir. Bu baxımdan Yeni Azərbaycan Partiyası onun rayon təşkilatı olaraq biz də bu bayrama xüsusi tədbirlər planından hazırlaşırıq. Artıq tədbirlərə start verilib və mən çox məmuniyyət hissi ilə qeyd eləmək istəyirəm ki, bugün bizim belə bir tədbirimiz artıq baş tutdu. Biz Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatı ilə birlikdə bir Pirallahı rayonun ərazisində bir yürüyüş təşkil edib bayraq bayramından bağlı. Maraqlı bir tədbir alındı. Çox gözəl hesab edirəm ki, bu günlərdə biz yəqin ki, sosial şəbəkələrdə tədbir haqqında məlumat verəcəyik və bu tədbirlərdən biridir. Digər tədbir, ümumiyyətlə, mən sizin diqqətinizi çatdırım ki, bizim rayon təşkilatı aylıq iş planına uyğun olaraq bir sıra tədbirlər bayraq bayramından bağlı nəzərdə tutub. O cümlədən onun ərazi ilk partiya təşkilatlarında Dövlət Bayrağı gününə bağlı tədbirlər, silsilə tədbirlər həyata keçirilir. Belə tədbirlərin sabah bir neçə bizim ərazi təşkilatlarında qeyd olunacaqdır. Ancaq biz rayon təşkilatı olaraq daha bir maraqlı tədbir nəzərdə tuturuq. Yenə də YAP icra katibliyinin tövsiyəsinə uyğun olaraq biz son vaxtlar ümumiyyətlə rayon təşkilatları ilə birgə tədbirlər keçirməyi artıq təcrübədə xeyli dərəcədə yaxşı alınır. Və bu baxımdan biz Gəncə, Yeni Azərbaycan Partiyası Gəncə rayon təşkilatı, Pirallaha rayon təşkilatı və Binəqədi rayon təşkilatı ilə birgə Gəncə şəhərində bir konferans keçirməyi nəzərdə tuturuq və eyni zamanda orada da dövlət bayrağı meydanını həm də ziyarət edəcəyik. Belə bir tədbirlər, silsilə tədbirlər nəzərdə tuturuq və dediyim kimi bugündən başlamışıq və çox məmnuniyyətlə, coşku ilə keçir bu bayram. Ramiz müəllim, bildiyiniz kimi qarşıdan bələdiyyə seçkiləri yaxınlaşır. Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatı bu seçkilərə necə hazırlaşır? Aha, hər bir deməli seçki həmin dövlətin ictimai siyasətində çox mühüm bir hadisədir. Baxmayaraq ki, seçki, yəni hansı seçki olsa da bilirik ki, bizim ölkəmizdə bir sıra seçkilər həyata keçirilir. Prezident seçkiləri, parlament seçkiləri, referendum və bələdiyyə seçkiləri. Və bələdiyyə seçkiləri də bizim ölkənin həyatında mühüm bir ictimai siyasi hadisədir və bu tədbirə hələ xeyli vaxt bundan əvvəl, bir neçə ay bundan əvvəl anons verdi hörmətli bizim Yeni Azərbaycan Partiyasının sədr müavini, icra katibi, baş nazirin müavini hörmətli Əli müəllim qeyd elədi ki, biz bələdiyyə seçkilərində fəal iştirak edəcəyik. Ondan keçən müddətdə bilirsiniz ki, artıq bu günlərdə bələdiyyə seçkiləri elan olundu. Elan olunandan dərhal sonra biz Yeni Azərbaycan Partiyası, İxtidar Partiyası olaraq fəaliyyətə başladıq. Bununla bağlı bir neçə dəfə icra katibliyində müvafiq müşavirələr keçirib, tapşırıqlar verilib. Eyni zamanda bələdiyyə seçkilərlə bağlı Mərkəzi Seçki Komissiyasının təqvim planı hazırlanıb. Həmin təqvim planına uyğun olaraq biz Yeni Azərbaycan Partiyasının bir strukturu kimi rayon təşkilatı olaraq fəal qoşulmuşuq bu prosesə. Bizim rayon ərazisində 5 bələdiyyə fəaliyyət göstərir. 5 bələdiyyənin tərkibində bələdiyyə üzvlərinin 81 nəfər üzvü seçiləcəkdir. Və biz icra katibinin tövsiyəsinə uyğun olaraq və Yeni Azərbaycan Partiyası olaraq bütün yerlərə, yəni 81 yerin hamısına
namizədli vermək qərarında olduq və hər birinə də deməli namizəd müəyyənləşdirdik və müvafiq qaydada namizədliklər təqdim olundu müvafiq dairə seçki komissiyalarına. Artıq imza toplama kampaniyasına başlanır. Bizim 5 bələdiyyənin hamısında hazırda bizim namizədlərimiz imza toplama kampaniyasını keçirir. Bununla bağlı biz müvafiq məlumatlar da veririk öz sosial şəbəkə səhifəmizdə. Artıq 3-də 1 belə götürsək, 3-də 1 namizədin imza vərəqləri qaytarılıb. Biz onları hal-hazırki vəziyyətdə bədii ekspertizadan keçirdik onların müvafiq düzgünlüyünü. Hamısı qəbul olunduqdan sonra biz aidiyyəti bələdiyyələr üzrə dairə seçki komissiyalarına təqdim edəcəyik və bundan sonra təqvim planına uyğun olaraq müharibənin sonu dekabrın əvvəllərindən təbliğat kampaniyasına başlanacaqdır. Və biz əminik ki, biz əvvəlki bələdiyyə 2014-cü ildə keçirmiş bələdiyyə seçkilərində olduğu kimi indiki bələdiyyə seçkilərində də əsas yerləri də qalib gələcəyik. Yəni, mən demirəm ki, bütünlüklə yerlər bizim ola bilər. Yəni, biz maksimum dərəcədə çalışacaq. Yəni, indiyə qədər bu 5-ci bələdiyyə seçkilərdir. Keçən 4 bələdiyyə seçkilərinin hamısında digər seçkilərdə olduğu kimi Yeni Azərbaycan Partiyası mütləq çoxluqla qalib gəlib. Bu dəfə də bizim məqsədimiz o qalibiyyəti təkrar eləməkdir və bizim rayon təşkilatı olaraq biz də bu seçkilərdə qalib gəlmək əzmindəyik və bu istiqamətdə işlər aparırıq. Aydındır. Ramiz müəllim, bu seçkilərdə daha çox gənc seçicilərə üstünlük veriləcəkdir. Ümumiyyətlə, gənclərin bugünkü fəaliyyətini necə dəyərləndirirsiniz? Tamamilə doğru deyirsiniz. Biz də, yəni, bunu həm icra katibliyində bizə hələ namizədləri seçən zaman həmişə dövlətin siyasəti barədə müvafiq tapşırıqlar verir. Bilirsiniz ki, ölkə prezidenti cənab İlham Əliyevin bir neçə dəfə bəyanat verib ki, gənclər müxtəlif vəzifələrə irəli çəkilməlidir, onlara dəstək verilməlidir, layiqli gənclər, savadlı, intellektual gənclər hər zaman irəli çəkilməlidir. Bu baxımdan icra katibliyinin tövsiyəsinə uyğun olaraq biz də fəal gəncləri bu prosesə qoşmuşuq. Yəni bizdə çox sayı könüllü gənclər fəaliyyət göstərir. Eyni zamanda bizim ərazi ekspertiya təşkilatlarında fəal gənclərimiz var və biz gənclərə çalışacağıq ki, ötən seçkilərdən müqayisədə daha çox gənclərə yer verək və bu belə də olacaqdır. Digər bir məsələ qadınların, yəni gənc xanımların seçkilərdə iştirakından bağlıdır. Bu istiqamətdə də biz müvafiq işlər aparırıq. Mən fürsətdə istifadə edib demək istəyirəm ki, gənclər, xüsusilə gənclər arasındakı xanımlar, qadınlar daha çox aktivdir. Bəli. İstər bizim gündəlik ictimai siyasi fəaliyyətimizdə, eyni zamanda istərsə də belə götürsək sosial şəbəkələrdə. Və bu baxımdan biz o fərqlənən gəncləri, gənc xanımları irəli çəkmək hər zamanki tövsiyələr olunur və biz də o istiqamətli iş aparırıq. Bu seçkilərdə də bizim bələdiyyə üzvlərinə seçilmiş namizədlərin içində sizin də yəqin ki, görəcəksiniz, daha çox xanımlar, gənc xanımlar və gənclər üstünlük təşkil edəcəkdir. Təşəkkür edirik Ramiz müəllim gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün minnətdarlığımızı bildiririk. Çox sağ olun, mən də sizə təşəkkür edirəm ki, biz mütəmadi, müntəzəm olaraq görüşürük, gündəmdə olan məsələlər barəsində fikir mübadilələri aparırıq və siz şərait yaradırsınız, biz öz fikirlərimizi cəmiyyətə çatdıraq və buna görə də təşəkkür edirik. Çox sağ olun, biz təşəkkür edirik. Belə əziz tamaşaçılar, Kisahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Yeni Azərbaycan Partiyası Binəqədi rayon təşkilatının sədri Ramiz Göyüşov idi. Sağ olun, gələn görüşlərə dək.